Hepatit B xəstəliyinə əziyyət çəkən qardaşına öz qaraciyərini bağışlayan müğənninin Əlmin Kərimbəyova yaşadığı proseslərdən söhbət açıb. Atasını da hepatit B xəstəliyindən itirən ifaçı Elgizlə izlə verlişində bir sıra açıqlamalar verib. Əminəm ki, bu mənim başıma gəlsəydi, o da öz qaraciyərini mənə verərdi. Ölümünü də göz almışdım. Bunu nə olursa olsun etməli idim. Qaraciyər bağışlamaq üçün xəstəxanadan xüsusi icazə almaq lazımdır. Çünki elə hallar olur ki, xəstə transplantasiya üçün gəlir və sonra xəstəxanadan qaça Yəni son anda qorxudan qaçırlar. Çox olur belalılar. Gediləcək ki, Nənimin Kəlimbəyova Brilliant Dadaşovanın qohumudur.